Lavrov'un burada çıxış eləməsi ki, burada rus dilində tədris yüksək səviyyədədir. Sən başa düşmürsən bunlar nə deməkdir? Bu dəfəki çıxışında elə bir... Bu dəfəki çıxışında deyil də? Ki biz Azərbaycanda rus dilində tədrisin yüksək səviyyədən razıyıq. Nəyə görə? Gör, mən sizə nə söyləyirəm. Bilirsiniz, Sərdar müəllim, böyük siyasətdə, elə addımlar atılır ki, nəticə itibarilə qarşı tərəfə mat elan eləyirsən. Böyük siyasətdə. Məsələn, Gürcüstan və Moldova birmənalı şəkildə qərb yönümün NATO yolunu seçdilər və Rusiya faktorunu tam ignor elədilər. Amma Azərbaycan dövləti isə onun prezidenti Cənab İlham Əliyev müxtəlif güc mərkəzlərinin bərabər məsafədə dayanmaq siyasətini seçdi. Dünyanın deməli ABŞ-ın, NATO-nun hərbi siyasi, hərbi rəhbərliyinə, Rusiyanın hərbi rəhbəri 6-7 dəfə Bakıda görüşdülər. Düzdür, bərabər məsafədə dayanmağı hesabladı. Bax, biz Rusiya ilə də münasibətlərimizi qoruyub saxlamaq, onu inkişaf etdirmək xəttinə sadiq qaldığımızdan biz Qarabağdakı suverenliyimizi təmin etmişik. Şərqi Zəngəzurda təmin etmişik. Müəyyən xırda məsələlər qalıb. Sən artıq Qarabağda suverenliyəsən. Sən Kıxancaya gedib girə bilərsən. O zaman məsələsini özünüz də görəcəksiniz. İkincisi. Elə ermənilər də deyir ki, zamanı unutma. İndi sizə sual verirəm. Cənubi Osetiya və Abxaziya, Dinestriyan Respublika, bunlar hər iki respublikanın böyük problemləridir. Bugünə kimi həllini tapmayıb, heç tunelin o yanında işıq da görünmür. Deməli, görünən qədər düzgün siyasi Azərbaycan dövlət hərəkət edir. Deyin ki, Ermənistan Rusiyanın müttəfiqidir də. Nəyə görə Ermənistanda rus dilində tədris yoxdur? Çünki rus dilində... Çünki nə? Heç orada bir nəfər Azərbaycanlı da yoxdur. Heç dəxilmək. Mən deyirəm, niyə rus dilində... Çünki sən rus niyə görə? Rusları üzərində tədris eləmirsən, sən Azərbaycanlını rus oxudursan. Bilirsin mənim nətərdir. Nətərdir. Sizlə xahiş edirəm, bu verilişdən sonra bir dənə, deməli, bir özünüz üçün bir təhlil aparın, bir analiz aparın. Görün ki, milli Azərbaycan hərəkatının formalaşmasında, Azərbaycanda milli ideyanın, milli muxtariyyə ideyası inkişafında, milli müstəqillik ideyası inkişafında rus dilli, fransız dilli bizim ziyalarımızın böyük rolu olub, yoxsa ancaq Azərbaycan dilini bilənlərin? Ay qardaşım, mən sənə deyirəm ki, Rusiyanın dövlət siyasətində rus dili bilməklə, rus dilliliklə rus əhalisi eyni götürülür və onda da Rusiyanın siyasi işğalını bir eləməkdir. Sən çox yaxşı bilirsən mənə deyirəm. Siz rus dilini çox yüksək səviyyədə bilməyini sizin ziyanınızdadır, yoxsa xeyrinizə? Rus dili bilmək başqa şeydir, rus dilində təhsil başqa şeydir. Rus dilində təhsil olan yüksək dillərdə bilirsiniz də. Elə deyil. Mən çox istəyərdim ki, siz... Heydər Əliyev qədər rus dilini dəqiq bilən vardı, o rus dilində təhsil almışdı. İlham Əliyev rus sektorunda oxuyub. Rus sektorunda oxuyub, bəli. Həqiqət o. Bu Moskvada da rus sektorunda oxuyub. İlham Əliyev qədər Azərbaycan dövləsi xidmət eləyən. İlham Əliyev Azərbaycanda rus sektorunda oxuyub. Mən biləm, bəli. Amma Moskvada rus dilində təhsil alıb. Çünki niyə də? Beynəlxalq münasibətlər institutu yalnız Moskvada. Yanaşmanız düzgün deyil. Sənin yanaşman zəifdir. Rus dili bilmək başqa şeydir, rus dilində tədris almaq başqa şeydir. Tən ki, siz rus dilini elə mükəmməl. Vay. Rusiya kanallarında Azərbaycan mövqeyi müdafiə etməsi siz gedib danışasınız. Amma o kanalda danışasınız. Deməli, Azərbaycan dilini bilsən, sən xainsən də. Yox, Azərbaycan... Milləti sevmirsən, belə çıxırız diyorlar. İlham Əliyevin Azərbaycan dilinin inkişafı ilə bağlı 10 dənə sərəncamı var, dil bayramı var, konstitusiya var, ölkə məktəblərinin 50%-də rus dilində təhsil edirsən. Mənim mövqeyimi deyirsiniz, mənim mövqeyimi. Mən səni niyə qaldırıram, bunu Lavrovla danışın. O şəkillərlə Lavrovun demək ki, rus dilində təhsil edirsən. Hər bir Azərbaycanlı Azərbaycan dilini bilməlidir, mükəmməl bilməlidir, bizim ana dilimizdir, konstitusiyamızda ana dil bilməkdən söhbət gedir, tədrisdən gedir. Sən tədrisin nə olduğunu bilmirsən. Mən hesab edirəm, hər halda... Bilirsən tədrisin nədir? Bilirsən tədrisin nədir? Siz dərs demişsiniz də, yəni ki. Dərs demək başqa şeydir, tədrisin fəzələsin bilmək başqa şeydir. Siz gün nədən danışırsınız? Nədən danışırsınız? Mən sizə söyləyirəm ki, bütün dünyada dil siyasi bir faktordur. Azərbaycan dilini gözəl biləsən, rus dilini də biləsən, ingilisi də biləsən, fransız da biləsən. Dil bilməz, kimi etiraz edir? Mən sənə deyirəm, niyə tədris edirsən rus dilini? Tədrisi bilən... Tədris və tərbiyə. Bunun adı belədir, tədris və tərbiyə. Sən mənim uşağım niyə rus ruhunda tərbiyə edirsən? Rus ruhu deyil. Nə ruhu deyil, məni ruhu. Rus sektorunda Azərbaycan tarixi, Azərbaycan mədəniyyəti sadəcə o dildə keçilir.
Onun için bize onlar zaten cemaat tamışası da bizim səhvi ülkeler. Yani sen cemaatı yalan məlumat verin. Heç bir bizim Rus sektöründə. Elman ben yalan məlumat verin. Benim dəqiq Rus sektöründə uşaqlara soruşmayacağım. Deyib ki bizə kısa tarix keçirilir Azərbaycan tarixi. Rus sektöründə Rus heç bir halda nə Sovet tarixi keçirilir, nə Rusiyanın tarixi. Sovet tarixi Rusiyada keçirilir. Üzr istəyirsən, üzr istəyirsən. Onu bilməzdən gəlin belə eləyək. Bu məsələnin siyasi, yox bir dəqiq, çox ciddi bir məsələdir. O şəkillərlə Lavrovun deməli ki, burada rus dilini yüksək səviyyədə tədris biz bundan razıyıq. Mən bu iki faktı beynimizdə birləşdirib hadisələrə düzgün siyasi qiymət verməyi istəyirəm. Mən tez-tez mən politoloqam və tez-tez bu faktla üzə qalıram ki, bizim yaxşı politoloqlarımız var, amma rus dilini yaxşı bilmədiyindən beynəlxalq. İndi sual verirəm. Elman müəllimə sual verirəm. Necə oldu ki, 3 ay bundan qabaq Azərbaycan nümayəndə heyətini oradan qovan rus sümərəmli qüvvələr bu gün şərait yaradı gəlib danışdı. Çünki niyə? Siyasətdir bu. Siyasət deyil. Çünki ermənilər ciddi şəkildə inteqrasiya ilə Avropanın qarşısını almaq istəyirsə, gəlin biz bir-birimizi eşidək və bizi 4100-dən çox insan YouTube üzərində izləyir. Hamımız bir-birimizi eşitmədiyimizə görə çox əminim lazım. Yəni bir-birimizi eşidək məncə. Eşidək və bu məsələni artıq demək olar ki, müzakirə etdik, digər məsələlərə keçdik. Məsələn sən qaldırdın da, düzgün də qaldırdın. Açdıq məsələni. Mən istəyirəm yekun olaraq bu mövzu ilə bağlı mövqeyimi deyim. Məsələn, biz hamınızdan üzr istəyirəm sizdən və dəyərli tamaşaçılardan. Mən qızım evdən başım o qədər qarışıq idi. Aparıb rus sektoruna qoymuşdular. Sizə danışmışam bir dəfə. Mən elə bir dedim, əşi, bu uşağı niyə rus sektoruna? Dedilər ki, qoy əlavə bir dil bilsin. İlkin vaxtlarda da mənə belə gəldi ki, qoy əlavə bir dil öyrənsin. Sonra mən bu uşağın dərslərinə baxanda filan, öz-özümə oturdum, sual verdim, uşaq artıq ikinci sinifə keçmişdi. Dedim, yaxşı, sabah biri mənə deyə bilər ki, sən millilikdən danışsan, sən millətçilikdən, dövlətçilikdən, necə olur öz uşağını aparıb rus sektoruna qoymuşsan? Mən uşağı yarımçıq o məktəbdən aldım, baxmayaraq ki, elə belə ifadə var ki, uşaq şikəst qalır həm orada, həm burada. Aldım, dedim, ey, yox, mənim canım çıxacaq, onu oturacaq, öyrədəcəm, amma onu rus sektorunda təhsil almağa qoymayacaq. Mənim də mövqeyim belədir ki, niyə Azərbaycanın o qədər istedadlı alimləri var, həkimləri var, ziyalıları var. Heç mən bildiyim qədərlə cənab prezident özü də Azərbaycan sektorunu qutarıb, amma universiteti rusdur. Universiteti rusdur. Yəni, bu rus sektorunu qutarmaq o demək deyil ki, nəticələr də göstərir ki, rus sektorunu qutaranlar daha az bal toplayıb, daha az nəticələr var, nəinki Azərbaycan sektoru. Zahir müəllim, Çingiz Aytmatov qırğız dilində yaşayıb yazsaydı, o Nobel mükafatı alardı. Sən nə danışırsan? O dövr başqa idi. Dünyada minlərlə Nobel mükafatı, məsələn, Robin Trotter hint dilində yazdı. Rusça yazdığına görə, niyə aldı bəs hint dilində? Beynəlxalq, bizim Çingiz Abdullayev, primitiv söz danışırsan. Çingiz Abdullayev, rus dilində yazdığından... Hə, sən, o kimdir elə kişi? Burada başqa cür çıxmasın. Sən nə danışırsan? Yaxşı, onda bəs Cənubi Amerikanın Nobel mükafatlarının yazıcılar hansı dildə rusça yazıblar? İngilis dilində yazıblar, İspanya dilində yazıblar. Rus dilində yazdığına görə alır. Mən deyirəm ki, rus dili niyə görə Nobel mükafatı alan ədəbiyyatçılar 90% öz ana dilində yazdıqlarına görə alıblar. Pablo Neruda dünyanın nə qədər dili var? Nə qədər dili var? Dilin buna nə də o? 2500 bəzən 4000 dildə dil var. 3000, 5000 var. BMT-nin neçə dili var dünya dili? 3 dənə. 6 dənədir. Yox, o 6-dır. BMT-nin işlədiyi var, amma dünya dili 3-dür. Biri ərəb dilidir, biri ingilis dilidir, biri dəyi. Yox, sualım belə bu. BMT neçə rəsmi? 8. Türk dilində əlavə olunub. Türk dilində əlavə olunub. Rəsmi. BMT-nin rəsmi 6 dili var. BMT-nin. Ondan da biri də rus dilidir. Məsələ bu prizmada yanaşmaq. Hansı prizmada? Sən ingilis dilini oxudur, uşaq. Gəlin Azərbaycanda rus məktəblərinin ləğvini hamı ingilis oxusun. İndi onun da problemi. Niyə rus oxuyursan? Deyim, izah edeyim onu. Hə, nə izah edeyim? Çünki rus dilində oxuyanda təhsil haqqı ödəniş məsələləri yoxdur. İngilis dilində... Bunu kim yaradı? Bunu kim yaradı? Bu qələri kim verir? Bu başqa söhbət. Nə, hansı söhbət? Gördünüz? Hə, gördün, sən gör də. Sən gör. İlham Əliyev deyir ki, Cənubi Azərbaycan qardaşlarımızın ana dilində tədris etmə hüququ yoxdur. Azərbaycanda ana dilində tədris qadağan olunub. Yox, Azərbaycan sadəcə rus sektoru. Əlli faiz, əlli faiz. Sən necə Cənubi Azərbaycanlıya ana dilində tədris tələb eləyə bilərsən ki, öz ölkəmdə məktəblərin 30-40 faiz. Azərbaycan prezidenti özə zorla. Yaxsın nümunədir. Azərbaycan ana dili mükəmməl. Oraya kimlər uşaqları qoyur? Fövqəllər və Nazirliyinin təhsilində olan vətəndaşlar. Azərbaycan prezidenti ana dili yüksək səviyyədə, rus dili yüksək səviyyədə, ingilis dili yüksək səviyyədə, fransız dili yüksək səviyyədə,
bunu nimaya götürmeye lazım diye. Bu dedi. Ha dili bir de Kürdistan'dan sonra dedi. Ana dili. Sen bu da Rusya'da da ana dili. Niye İngilizler dünyanın hiçbir ülkesinde gidende demirler ki mesela Hindistan'a sizde devlet dili İngilizceydi. Bu Lavrov niye burada Rus dili tercihi hususuyla vurguluyor? Niye? Bunun sence Lavrov ahmaktı. Bunu siz ne tehlike görürsünüz ki burada? Çok büyük tercihdir. Bu o demek Azerbaycan Rusya'nın imperial tercihidir. Onda Azerbaycan devleti sərf edib ki, Tibb Üniversitesi'nin seçen adına baş filan, başlı filan. Çok büyük sərf edib. Migimalın indi yazdı. Çok büyük sərf edib. Bəli. Siz hələ siyasi prosesler... Ne siyasi prosesler? Dünya institutları içində, Dünya Üniversitesi içində ne seçen o, ne MGU, ne Partiz Lumumba birinci onluğa yok. Sizin mertesi olan lav olmalı, bize ihtiyacı var. Halbette lav olmalı. Bir de yanlış anlaşma. Niye yanlış anlaşma? Sen uşağı gönder, geçsin Sarbon'da okusun. Geçsin Nemlu Ham şeyde okusun. Sizin mertesi. Kalınca'da okusun. Geçsin Coştan'da okusun. Sen niye okusun? Mektabında okusun. Sizin mertesi. Uşağı Sarbon'da okusun. Bir de kulak asla. Fransız düşünceli olacak. Geçen de bir de dayan. Geçen de hemen dedim. Polşa devleti. Moskva beynəlxalq münasibətlər də oxuyan bütün xadişlər nazir əməkdaşlarını işdən çıxardı. Niyə? Sual verirəm sən Elman, niyə çıxardın? Mən Elman deyiləm. Kimsən mən? Kimdən o? Mən Sərdar demirəm. Deyir, mən oğlan sən mənə Sərdar, mən ləzzət... Bambıllıq eləməyək, güvəl, Elman deyəndə o, anam dədən sənə Elman adı qoymuyor. Bunu harda işləməsin? Valla, bu işləsin tamaşasından ötəmələr. Tamam, Sərdar verir, oğlan. Səmimiyyət üçün lan. Siz böyük bir partiyanın rəhbərisiniz. Ən nə olsun, mən Elman bəy, qulağa. Heç zaman sən deyirəm, siz deyirəm. Əvvəla, Amerikanlar, İngilizlər həmcə sən deyirlər, bu böyük. Amerikan İngilizsiniz. Mədəniyyətli də olsun da. Amerikan İngilizsiniz. Sosialist təfəkkürdən çıx da, hələ də Rusun quyruğuna getməyəcək deyirsən. Amerikan İngiliz mədəniyyətli mənə olub. Çıx da Rusun quyruğuna, Rusun ənənələrindən çıx. Dünyanın gəlin bir-birimizə hörmət eləyək, valla, hörmət eləyək bir-birimizə, mən xahiş edəm. Yox, mən burada... Tələb edirlər ki, daha vacib suallar var sizdə mənə. Çox vacib məsələ elə budur. Gəlin bu məsələ, bu müzakirəni durduraq. Dəyərli izləyicilər, bizi bəyənin paylaşın. Cahar bəy, Azərbaycan və Rus tədrisi Azərbaycan dövlətçi üçün təhdiddir. Bitirdik də bu məsələ. Yanlış, yanlış. Mən elə düşünürəm, yanlış. Sən Rusiyalı adamsın, o gün sənə xoş gəldi. Mən Rusiyalı adam deyiləm, mən Azərbaycan vətəndaşıyam. Heç Azərbaycan vətəndaşı olmaq oxşamırsan. Mən çox istəyirəm ki... Öz ana dilinə nifrət edib, tələb eləmirsən ki, Azərbaycanda nəyə görə mənim dilim sıxışdırılır? Azərbaycanda. Deyirsən ki, mən Azərbaycan vətəndaşıyam. Nədir, nədir, nədir? Mən deyirəm ki, övladımız Azərbaycan dilinin mükəmməl bir ana dilidir. Ama Rusça. Sərdar bəy, üzr istəyirəm. Sizin evladlarınız hansı sektorda oxuyur? Azərbaycan. Və salam, onda... Söhbət ondan gedir, söhbət məsələnin qoyuluşundan gedir, yanaşmadan gedir. Niyə qoymuyorsun Rus sektorunda? Ben deyirsən ki, mütərəqqidir o Rus dilində oxumaq. Sərdar bəy, çox üzr istəyirəm. Baxın, mən bu səmiyyəti... Sizin bu yanaşmalarınız var, tam Azərbaycan dövlətinin ziyanları. Mən bir şey deyim, Orman Məli... Təhdid... Mənə anti-dövlətdə iddia verir, deyil. Azərbaycan dövlətdə eylər. Yox, mən sizə bir şey deyim, Orman Məlim indi özü... Leninin bir sözü var. Öz millətini sevməyən bir insan başqa millətləri sevə bilməz. Öz dilinə hörmət eləməyən, öz dilində tədris almaq istəməyən bir insan başqa dildə də tədrisə onunla adam çıxmaz. Sərdar bəy, Elman müəllim Yeni Azərbaycan Partiyasını təmsil edir, Hakim Partiyanı təmsil edir. Əlbəttə ki, Elman müəllim dövlətin mövqeyini kənara qoya bilməz. O, onun... Oranı təmsil edir. Ona görə də bu normal qarşılanmalıdır. Bir dənə söz deyək. Azərbaycan Prezidenti Cənab İlham Əliyev Rusiya Xarici Naziri Sergi Lavrovla qəbul edərkən bir il bundan əvvəl imzalanmış strateji müttəfiqlik qarşılıqlı fəaliyyət haqqında bəyannamədən danışarkən dedi ki, Rusiya Azərbaycanın dostudur. Kim dedi? Azərbaycan Prezidenti Cənab İlham Əliyev. İlham Əliyev dedi, amma o demədəki dostudur. Müttəfiqidir və qonşusudur. O diplomatik dildir də. Diplomatik dildir, deyinəməlidir. Deməlidir ki, bu bizim başımıza 20 yanları gətiribsiniz, bizim başımıza... Onun da zamanı var, o da deyiləcək sərdə. Deməli. Yəni deyirəm, İlham Əliyev nə deməlidir? Diplomatik dillə deyirəm. Amma biz burada oturmuşuq, xalqımıza başa salmalıyıq ki, amma bir şey var. Bu problem nədən ibarət? Amma Sərdar müəllimin məntiqi ilə prosesə yanaşsa, biz Rusiyayla düşmən olarıq, kim nədə düşmən olaraq? Kim nədə düşmən? Gürcülər Rus dilində tədris keçmir, düşməndir. Ermənilər tədris keçmir, düşməndir. Düşmən olurlardı artıq. Rusun boyunduruğun qəbul edir, dostlar. Yox, Canıbı Asiyyət, Abhazin etirib.
Ay kardeşim, senin dediğinden bu çıkır ki, biz Rus'un boyundurumu mütləq kabul eləməli ki, buna da dostluq deyelim. Yani. Mən karşı edirəm. Azərbaycan müstəqil dövlətdir və heç kimin boyundurumu kabul etmektedir. Müstəqil dövlətdə, konstitusiyada nəzərdə tutumu dildən fərqli dövlət məsəsi ola bilməz.